Qızmeydan yolunda 4 sürüşmə nöqtəsi var ki, onlardan biri hazırda dayandığımız bu nöqtədir. Sürüşmə nəticəsində yolun bir yüzü tamamilə çöküb. Baxmayaraq ki, ərazidə işlər aparılmışdı, amma son günlər sürüşmə nəticəsində yol təkrar çöküb. Sözü gedən avtomobil yolu 4 kəndi şəhər mərkəzi ilə birləşdirən yeganə yoldur. Bəzi nöqtələrdə yolun hərəkət zolağı tamamilə dağılıb. Məlumata görə yolda sürüşmə hər gün artır və uçqunların miqyası gündən-günə çoxalır. Qorxuludur. Biri stresi gələndə o bir aşağıda gözləyir, nə qədər vaxt keçir, ondan sonra gedir. Çox bir maşın gücündən keçir. Böyük maşın heç mümkün deyil keçmək. Demək olar ki, belə getsə bir iki aya tamam dayanacaq. Bu yağışlarla günə demək olar ki, haradasa bir 50 sand, 60 sanddan çox gedir. Bəzi yerlərdə daha heç keçmək mümkün deyil, yolun qıraqlarını təmizləyiblər. 4 sürüşmə nöqtəsinin sonuncu dayanacağı Haclı kəndinin yaxınlığında yerləşir. Sürücülər avtomobil yolundan istifadədə çətinlik çəkdiklərini bildirirlər. Buradan elə üz aşağı, üz yuxarı hamısı belə uçqunlardır. Heç yəni ki, sabah burada qar yağsa, buradan vaxşı maşınlar çıxıb düşə bilməyəcək. Qeyd edək ki, Şamaxı Qız Meydan yolu 2 il öncə istifadəyə verilib. Yolu genişləndirdik, dağa sarı, çınqıl örtü ilə təmin elədik, lakin buna baxmayaraq yenə orada problemlər yaranıb. Qarşını almaq üçün orada istinad divarı tikilməlidir. O da indi mümkün deyil. Yəqin ki, gələcəkdə orada istinad divarı tikiləcək. Magistral yolun 107-ci kilometrliyində baş verən torpaq uçqunlarından qaldırılması üçün yol istismar idarəsinin canlı qüvvəsi və texnikası əraziyə cəlb olunub və bugündən yolun kənarındakı torpaq qatı çıxarılaraq intensiv hərəkət bərpa olunub. Anar Nağıyev, Rəşad Aydın, Cavanşir Seyfəddinoğlu, Şamaxı.